Ondan yalnız hoşum gelmirdi. Onu ilahileştirmiştim. Her akşam eve gelir, köhne kitaplarla dolu havasız dar otağıma girir. Divarın otayından onun koyduğu mahnıları işiterek ilhamlanıp musiklerimi bestelemeye başlayırdım. Mən Elisanın musiqisi, milyonlar isə mənim musiqlərimin sədaları altında rahatlıq tapırdı. Bəlkə hətta kimlərsə mənim bəstələrimdən ilham alaraq şeirlər yazır, xəyallara dalır və yaxud qətil planını hazırlayırdı. Bir anlıq təsəvvür edəndə ki, Elisa qonşuluğumuzdan köçə bilər, dəli olurdum. Bu fikri ağlımın ucundan belə keçirə bilməzdim. Saat neçədə evə gəldiyini də öyrənmişdim. Odur ki, harada oluramsa olum, özümü həmin vaxta çatdırırdım. Təki onunla liftə eyni vaxta daxil ola bilim və heç olmasa yarım dəqiqə də olsa onun ünsiyyətdə olub bahalı ətrini hiss edim, qoxulayım. Hər dəfə onu görəndə qəribə həyəcan hissi yaşayırdım. Həyəcan, qorxu və ümitsizlik. Elisa nə vaxtsa mənə məxsus ola bilərdimi? Məncə yox. Liftin qarşısında onu görər görməz mənsiz minməsin deyə tək nəfəs ona sarı qaçırdım. Görəsən Elisa anlamışdı ki, ondan xoşum gəlir. Elə səfik görünürdüm ki, xüsusən də onu görərkən 32 dişim ağardım. O, siz də buradasınız kəlmələrini işlədərkən. Bilmirəm, məni səhv hesab edirdi ya yox, ancaq biz artıq tanış olmuşduq. Artıq mənim yaxınlaşdığımı görüb gülümsüyürdü. İlahi, onun təbəssümü necə də gözəl idi. Mən bu təbəssümü görə bütün dünyanın altını üstünə çevirməyə hazır idim. Gəl, o bunu istəyərdi mi? Məncə yox. Mən Elisa üçün yer üzünün ən mənasız insanı idim. Ülke qalmış onun arzularının kişisi olmaq. O günü gündən daha da gözəlləşirdi sanki. Hər gün bir cür gözəl olurdu. Dəyişməyən onun parfümüydü. Parfüm. Amma mən axmaq, qorxaq, sarsağın biriyəm axı. Məyər cürət edib ondan ətrinizin adı nədir deyə soruşa bilərdim. Yox. Buna cəsarətim çatmazdı. Ancaq bilsəydim. Onu tanıdığımdan bəri gecələr həyat yoldaşım olarkən o ətri o qədər duymaq, hiss etmək istəmişəm ki. Həyat yoldaşım da həmin ətirlə ətirlənsəydi, Elisanın özünü də olmasa dərisini, ruhunu qoxlayardım. Hər dəfə yoldaşıma baxarkən onu da Elisanı görmək istəyirdim. Onlar arasında kiçik cüzü də olsa hər hansı oxşarlıq tapmağa çalışırdım. Bu mənim həyat yoldaşıma qarşı əsl xəyanətim idi. Ən iyrənc, ən bağışlanmaz xəyanət idi bu. Həyat yoldaşımdan niyə saçlarını sancaqla yığmırsan deyə soruşanda əslində onu necə alçaltdığımı anlayırdım. Ancaq özümü saxlaya bilmirdim. İstəyirdim ki, Elisa kimi o da saçlarını sancaqla yıxsın. İstəyirdim ki, o da Elisa kimi geyinsin, Elisa kimi baxsın, Elisa kimi gülümsəsin. Necə də alçağım. Lənətə gələsən. İçim yanır, göynüyür, hayqırırdı. Bir qadına aşıq olmuş ən adi sarsaq idim mən. Lakin hər şeyə rəğmən artıq qətiləşdirdim. Ona istərim barədə hər şey deyəcəkdim. Nəyin bahasına olursa olsun. Həmişəki vaxtı özümü bloka çatdırdım, amma o yox idi. Bir anlıq məni tər bastı. Necə yəni? İlk dəfədir ki, gəlib çatmadım. Onunla bugün ağır-ağır qalxan o dar liftə minməyəcəm. Bugün onsuz keçəcək bu bir gün sanki 15 ilimi alacağını fikirləşdim. Bunları beynimdə fikirləşdiyim vaxtda bacı olan uşağının pencəyimin ucundan tutub dartdığını hiss etdim. Məni sanki komadan ayıltdılar. Özümə gəlib üzümü balacaya çevirdim. Mənə zərf uzadırdı. Zərfi əlimə alıb təəccüblə gözümü uşağa zillədim. Sizə çatacaq deyib uşaq cavab gözləmədən bir anın içində tozlu blokdan yoxa çıxdı. Açıq portağal rəngli zərf idi, həm də bahalı. Girməyəli içində zərf açıb oxumağa başladım. İlk cümləni oxuyar, oxumaz, boğazım qurudu. Kimsə sanki qəfildən kürəyimə xəncər sancıdı. Məktubu fasilə vermədən oxumağa başladım. Hər cümlə ilə bir ölümüm hesablanmışdı. Hər növbəti cümlə məni qəbrə daha da yaxınlaşdırırdı. Bu məktub. Məktubu oxuduqca əllərim daha sürətləşməyə başlamışdı. Məni daha görməyəcəksiniz, əziz adlər. Çox güman ki, yenə qaça-qaça gəlirdiniz ki, mənə çatasınız. Özünüzü səfə hesab edirsiniz, hə? Düzdür, siz səfəsiniz. Ən axırıncı səfə. Səfəsiniz ki, hər gün qaça-qaça gəlib mənə çatdığınızı düşünürdünüz. Bir dəfə də olsun ağınıza gəlməmişdim ki, siz mənə çatmırsınız. Mən sizi gözləyirəm.
Hə, sizi gözləyirdim. Gözləyirdim. Siz qaça qaça gəlir və xoşbəxt sima ilə mənə baxırdınız. Əslində, xoşbəxt tərəfsiz yox mən idim. Sevildiyimi hiss etmək mənə xoşbəxt edirdi. Siz mənə həqiqətən sevirdiniz, saf sevgi ilə. Ancaq mən saflıqdan çox uzağam. Sevgi dolu baxışlarınızdan zövq alırdım. Bununla yanaşı özümü təqsirkar hesab edirdim. Vicdan əzabım sizi özüm barədə hər şeyi açmağa məcbur edirdi, nə qədər də ağır olsa. Valideynlərimi uşaqkən itirmişim. Atam müharibədə həlak olmuş, anam Barbara isə məndən öz xaşı, xoşu ilə imtina edib, sevgilisi ilə birgə Belçikaya köçmüşdüm. Həyatdan tək başına baş çıxarmağa öyrənmişdim. 14 yaşımda artıq Einsteinların mirası pansiyonatında qab yuyan işləməyə başlamışdım. Qab yumaqdan dərim taxtaya çevrilmişdi. Kristin adlı rəfiqəm yaxınlıqda yeni geyim dükanının açıldığını söylədi. Dərziliyi bacarırdım. Dükanın ateliyəsinə işə düzəldim. Dükan özü isti olsa da ateliyə daim soğuq olurdu. Qış ayları idi. Sifarişlər də günü gündən artırdı deyə bütün günü tikirdim. Tikiş maşınının tıq-tıq səsi bir anlıq da olsa kəsmirdi. Əllərim tikir, ayaqlarım isə soyuqdan üşüyürdü. Daha dözə bilmədim. Yeni adlı tanışım məni pul qazanmağın daha son yolu ilə tanış etdi. Tərəddüd edirdim, ancaq ateliyədə də donurdum. Beləcə üşüməmək istəyimlə fahişəlik kariyeram başladı. Daha üşümürdüm, müştərilərimin evləri istiydi, ayaqlarım da. Daha soyuqdan donmurdu bu dəfə donan hisslərim idi. Təzə-təzə özümü təhqir olmuş hiss edirdim, lakin getdikcə öyrəşdim. İçimdə gürur deyilən bir his yox idi daha. Nina deyirdi ki, işi bitəndən sonra oturub ağlamaqdan, gürurunun taplalandığını düşünməkdənsə, çarpayı atılan pulun miqdarına bax ki, səni hərifləməsinlər. Ancaq mən heç vaxt bunu bacarmadım. Nina kimi olmaq istəsəm də alınmadı. Hər dəfə çarpayıdan və ya masanın üstündən pul götürərkən üstümə sanki bir verdə qaynar su tökürdülər. Nina tək buna peşə kimi yanaşa bilmirdim və deyəsən heç bilməyəcəkdim də. 17 yaşımda mən artıq peşəkar idim. Kifayət qədər pul topladıqdan sonra həmin şəhəri tərk etdim. Yeni köçdüyüm şəhərdə xudmanı illərdən birini icarəyə götürdüm. 2 ildən sonra oranı aldım. Ətrafdakı bütün ailələr dərzi işlərdi, mənə sifariş edirdilər. Ancaq heç nə məni xoşbəxt etmirdi. Günə mən, peşəm məni kişilərdən iyrəndirmişdi. Lakin daim gülümsüyürdüm. Qarşıma keçmiş müştərilərimdən biri çıxsa yenə də gülümsəyəcəkdim. Fəqət bu təbəssümdə o qədər nifrət vardı ki, özümə nifrət, keçmişimə nifrət, 14 yaşımda çalışdığım o ateliyədəki soyuğa nifrət. Siz mənə baxanda da gülümsüyürdüm, Adler. Ancaq bu təbəssüm o təbəssümdən deyildi. Bilirdim ki, təbəssümüm sizi xoşbəxt edir. İlahi, siz məktəbli kimi aşıq olmuşdunuz mənə. Hətta ilahiləşdirmişdiniz məni, düz deyirəm. Lakin siz məni tanımırdınız. İnsan da işini tanımadığı birini ilahiləşdirər. Mən qorxuram, əziz qonşum. Bütün bu yazıqlarımdan sonra mənə nifrət edə biləcəyinizdən qorxuram. Lakin daha çox qorxduğum odur ki, mənə yazığınız gələ bilər. Bax, bu nifrətdən daha pisdir. Nə olur, məni bağışlayın. Bəlkə də bütün bunları sizə yazmamalı idim, ancaq rahatlandım. Sanki neçə illik yükü içimi köhnə bir dostuma danışıb boşaltdım. Həm də siz layiq deyildiniz, Adler. Yalanı layiq deyildiniz. Dünən gecə bu şəhərdən də köçməyə qərar verdim. Çünki sizə aşıq olmuşdum. Bu qədər müddətdən sonra ilk dəfədir ki, kişi sözündən iyrənmirəm. Bəli, Adler, mən sizi sevirəm. Ola bilsin, buna haqqım çatmır, bilmirəm. Keçmiş fahişənin də aşıq olmağa haqqı çatır. Xudafiz, daha doğrusu əlvida. Sağ olun ki, mənə xilas etdiniz. Daxilimdə ətrafı olan kinlə yaşamaqdan xilas etdiniz. İndi içimdə heç zaman qoşa bilməyəcəyim bir sevgi var. Xoşbəxt olun, cənab Adler. Həyat yoldaşınız çox kübar qadındır. Əsas sizə layiq xanım. Bizim lift maceramız qoyla ikimizin arasında qalsın. Hesab edək ki, bu bir neçə gün dalbadal təkrarlanan yuxu olub. Heç vaxt cinə olmayacaq yuxu. Əlvida cənab Adler. Elisa. Adler məktubu oxuyub qurtarmışdı. Ancaq nə etməli olduğunu bilmirdi.
Kimisi liftə girir, kimisi liftdən çıxırdı. O isə liftin qabağında əlində məktub donub qalmışdı. Əlləri içkili adamlarınki tək əsirdi. Məktubu oxuduğu müddətdə iki dəfə idi ki, gözlərini qırpdı. İçində, ruhunda bir ağrı, bir şok vardı. Bütün bədəni sanki iflic olmuşdu. Ağır-ağır adımlı mexanik olaraq liftin düyməsini bastı və asta səslə az qala ağlayaraq "İndi mən üşüyürəm, Elisa, çox üşüyürəm," deyə inildədi.